Masallar ağın şəhid Səlimov Sənan Nasifoğlunu izdihamla son mənzilə yola saldı. Şəhidlərimizin ruhu qarşısında baş əyirik, torpaq uğrunda ölən varsa vətəndir. Allah rəhmət eləsin, yaxınlarına səbir diləyirik. Öz dünyam vardı. Şehit oldum, yerim güzeldi. Fakir ama canım, canım sevgilim, bağışla beni. Seni koydum. Sözlerim vardı, yüreğimde kaldı. Mübarek olsun. Benim bir vatanım var, Azerbaycan. Şehitler ölmez, vatan ölmez.